Bugün vətən müharibəsidir. Biz vətən torpaqlarını işğalçılardan azad edirik. Bu müddət ərzində şanlı Azərbaycan ordusu bir çox yaşayış məntəqələrini düşməndən azad edibdir. Biz döyüş meydanında tarixi ədaləti bərpa edirik. Çünki Dağlı Qarabağ əzəli tarixi Azərbaycan torpağıdır. Əsrlər boyu Azərbaycan xalqı bu torpaqlarda yaşayıb, yaradıb, qurub və Qarabağ tarixini biz yaxşı bilirik və bu tarixi dünya ictimaiyyətinə çatdırmaq üçün son illər ərzində böyük işlər görülübdür. Çünki 90-cı illərin əvvəllərində Azərbaycan haqqında ümumiyyətcə dünyada o qədər də böyük təsəvvür yox idi. Ancaq bir çox ölkələrdə fəaliyyət göstərən erməni lobbi təşkilatları həm bölgənin tarixi ilə bağlı, həm münaqişənin tarixi ilə bağlı yanlış məlumat ötürərək dünyada, dünyanın ictimai fikrində təhrif edilmiş təsəvvür yarada bilmişlər. Məhz buna görə torpaqlarımız işğal altına düşə-düşə bizə qarşı sanksiyalar tətbiq edilmişdir. Və bu sanksiyalar bugünə qədər qüvvədədir. Müstəqilimizin ilk mərhələsində Azərbaycana qarşı sanksiya tətbiq edir. Ki, güya Azərbaycan Ermənistana qarşı təcavüz edir. Və bu sanksiyalar bugünə qədər qüvvədədir. Təsəvvür edin. O vaxt Azərbaycan diplomatiyası erməni yalanının qarşısına heç bir argument gətirə bilməmişdir. Son illər ərzində ardıcıl fəaliyyət nəticəsində biz dünya ictimaiyyətini Qarabağın tarixi ilə bağlı, münaqişənin tarixi ilə bağlı kifayət qədər məlumatlandırmışıq. Və bütün bu görülən işlər bax bugün bizə köməkliyi göstərir. Çünki artıq dünyada bu məsələ ilə bağlı daha obyektiv fikir var, daha obyektiv təsəvvür var. Məhz bizim yorulmaz səylərimiz nəticəsində buna nail ola bilmişik. Mən deyəndə ki, biz tarixi ədaləti bərpa edirik, tam haqlıyam. Mən mümkün təhlükəsizlik konferansında bütün dünyaya və bu canlı formatda aparılmış diskussiya əsnasında sübut edə bilmişəm ki, bu bizim tarixi torpağımızdır. 19-cu əsrin əvvəllərində kürəkçək sülh anlaşması haqqında məlumat vermişdi. Dünyada bu anlaşma haqqında ümumiyyətcə geniş ictimai fikirdə heç bir məlumat yox idi. Əfsuslar olsun ki, hətta Azərbaycanda bu müqavilə haqqında geniş məlumat yox idi. Kürəkçək sülh müqaviləsini Qarabağ və Şuşa xanı İbrahim Xəlil xan imzalamışdır. Digər tərəfdən Çar Rusiyası generalı imzalamışdır. O müqavilə internetdə var, hər kəs baxa bilər. Və əminəm ki, mənim bu sözlərimdən sonra indiki döyüş meydanında vəziyyəti maraqla izləyən geniş beynəlxalq auditoriya gedib bu saytlara girəcək, baxacaq, görəcək ki, o müqavilədə erməni xalqı haqqında bir kəlmə də yox idi. Çünki erməni xalqı o vaxt orada yox idi. Erməni xalqı Kürəkçək, Gülüstan, Türkmənçay, sülh müqavilələrindən sonra bizim dədə-baba torpaqlarımıza gətirildi. Məqsədyönlü şəkildə gətirildi və ölkəmizin ən dilbər güşələrindən biri olan Qarabağda yerləşdirildi. Onlara şərait yaradıldı. Dini tərkibi dəyişdirmək, müsəlmanları öz dədə-baba torpaqlarından qovmaq, didərgini salmaq və yeni reallıq yaratmaqdır. Buydu məqsəd. Və bu məqsədə əfsuslar olsun ki, çatdılar. Ondan sonra Dağlı Qarabağ bölgəsində kütləvi qaydada erməni əhalisi qonşu ölkələrdən gətirildi, yerləşdirildi.
Azerbaycanlılarının dede baba torpaqlarında yerleştirildi ve onlara has olan xasiyyəti nümayiş etdirerek yavaş yavaş bizim bütün torpaqlarımıza sahip çıkmaya başladılar. Ve 20. əsrin əvvəllərində Bolşevik inqilabından sonra büyük təhlükə var idi ki, Bolşevik hakimiyyəti Dağlıq Qarabağı Ermənistana verəcək. Qafqaz bürosunun protokolları var. İyul ayında 21. ilin iyul ayında Qafqaz bürosunun protokollarına baxmaq kifayətdir. Və belə təhlükə var idi. Ancaq hesab edirəm ki, Nəriman Nərimanovun və digər reallığı düz qiymətləndirən şəxslərin səyləri nəticəsində buna nail ola bilmədilər. Və Qafqaz bürosunun protokollarında göstərilir ki, Dağlı Qarabağ Azərbaycan tərkibində saxlanılsın. Bütün bu illər ərzində saxta erməni alimləri, ermənilərə havadarlıq edən dairələr sübut etməyə çalışırdılar ki, Stalin Dağlı Qarabağı Ermənistandan ayırıb Azərbaycana verib. Yalandır. Açın, baxın Qafqaz bürosunun protokoluna. Dağlı Qarabağ Azərbaycan tərkibində saxlanılsın. Bu bir də onu təsdiqləyir ki, bu bizim torpağımızdır. Ondan sonra əfsuslar olsun ki, Dağlı Qarabağ muxtar vilayəti yaradıldı. O bölgəyə xüsusi status verildi. Amma onu da bildirməliyəm ki, bu respublika deyil, vilayət idi. Yəni, daha aşağı səviyyəli bir mexanizmi orada mövcud idi. Bəndi tarixə baxmaq kifayətdir ki, hər kəs görsün ki, orada yaşayan ermənilər böyük hüquqlara, imkanlara malik idi. Sovet vaxtında münaqişəyə bir neçə il qalmış separatizm meyilləri geniş vüsət almışdır. Halbuki bunun üçün heç bir əsas yoxdur. Dağlı Qarabağ Muxtar Vilayətinin rəhbər orqanı olan büroda 9 üzv var idi, onlardan 8-i erməni idi. Biri azərbaycanlı, o da Şuşa rayonunun Komünist Partiyasının birinci katibi. Dağlı Qarabağın birinci katibi, hökumət başçısı, parlament başçısı erməni idi, ermənilər idi. Nə istəyirdilər? Nə qədər Azərbaycan investisiya qoyub o bölgəyə? Dəmir yolu çəkilib 70-ci illərdə. Sərsəng su anbarı tikilib 70-ci illərdə. Madagiz, indi adını mən bərpa eləmişəm, soğuk su qovuşan su anbarı tikilib. Bütün bunlar Azərbaycan Respublikasının dövlət büdcəsi hesabına edilən investisiyalardır. Amma bu nankörlük göstərərək, vəziyyətdən istifadə edərək və Moskvada anti-Azərbaycan rəhbərliyinin mövcudluğundan istifadə edərək separatizm meyilləri baş aldı. Ondan əvvəl nə etdilər? Ondan əvvəl hazırlıq işləri görüldü. Və əsas hazırlıq işlərinin hədəfində Heydər Əliyev dayanmışdır. Çünki yaxşı başa düşürdülər ki, Heydər Əliyevin varlığı Sovet rəhbərliyində onun böyük nüfuza malik olması onların planlarını alt-üst edirdi. Ona görə Ermənistandan, digər yerlərdən, əfsuslar olsun ki, milli satqınlar Azərbaycandan kütləvi surətdə anonim məktublar Moskvaya göndərirdilər. Və şərböhtən kampaniyası aparılırdı. Qəsdən ki, Heydər Əliyev amili aradan qaldırılsın. Və Heydər Əliyev bütün vəzifələrdən gedəndən sonra 2 həftə keçməmiş erməni separatçıları baş qaldırıb və məsələ qaldırmışlar ki, Dağlı Qarabağ Azərbaycandan ayrılsın, Ermənistana verilsin. Və bizim xalqımızın bəlaları o gündən başladı. Ondan sonra qanunsuz Dağlı Qarabağda xüsusi idarə etmə komitəsi yaradıldı. Qatı erməni pərəst bir insan ora
rehber təyin edildi ve faktiki olarak Dağlı Qarabağ'ı Azerbaycan'dan kopardılması için zemin yaradıldı. O vaxtki Azerbaycan rehberliği, əfsuslar olsun ki, sadece olarak bütün bu tehlikeli hadiselere tamaşa edildi. Ses kaldıra bilmedi, cesaret göstermedi. Sadece olarak başını salıp aşağı Moskva'dan ne deyirdiler onu da edirdi. Çünkü o vaxt Azerbaycan'a rehberlik eden adamlarda bir gram Azerbaycan kanı yok idi. Azerbaycanlı sayılsalar da bir gram milli ruh yok idi. Kosmopolit insanlar idi. Hiç Azerbaycan dilinde düzenmeli danışabilmirler. Dağlı Qarabağ tarihi budur. Ve ondan sonra Azerbaycan'a karşı geniş miqyaslı hərbi əməliyyatlar başlamıştır. Torpaqlarımız işğal altına düşmüştür. 92-ci ilin may ayında Şuşa ve Laçının itirilmesi ve 93-cü ilin aprelinde Kəlbəcərin işğal altına düşmesi Dağlı Qarabağla Ermənistan arasında coğrafi bağlantı yarattı. Halbuki bu bağlantı yok idi. Dağlı Qarabağ Muxtar Vilayetinin Ermənistan Respublikası ile sərhədi yok idi. Bu faciəvi hadiseler sanki yeni reallık yaradırdı. Ondan sonra bu meseleni beynəlxalq vasitəçilər öz üzerine götürdü. Minsk grubu yaradıldı 92-ci ildə. Minsk grubunun fəaliyyəti göz qabağındadır. Minsk grubuna həmsədrlik edən ölkələr müəyyən müddətdən sonra faktiki olarak bütün salahiyyətləri öz əllərində cəmləşdirdilər. Faktiki olarak bu məsələni inkisara götürdülər. Faktiki olarak Minsk grubu bir grup kimi iflic vəziyyətə düşdü və üç ölkə bu məsələlə məşğul olmağa başlamışdır. Amma bunun nəticəsi oldu mu? Olmadı. Bizim için olmadı. Ermənistan için oldu. Hələ Ermənistan bu nəticəni istəyirdi ki daima danışıqlar geçsin. Daima bizim başımızı aldatsınlar. Dondurulsun bu məsələ. Əbədi qalsın əsarət altında bizim torpağımız. Əbədi qalsın işğal altında bizim torpağımız. Bəs nədir Minsk qrupunun fəaliyyəti? İşğalçıya təzyiq edə bilib mi? Yox. Təzyiq etmək istəyib mi? Yox. Dəfələrlə mən onların qarşısında məsələ qaldırmışdım. Əgər məsələnin həllini görmək istəyirsinizsə, sanksiyalar tətbiq eləyin Ermənistana. Sizin əlinizdədir. Siz BMT Təhlükəsizlik Şurasının daimi üzvlərisiniz. İstənilən məsələni həll edə bilərsiniz. Xüsusilə bu ölkələrin rəsmi nümayəndələri deyirlər ki, bu məsələdə onların fikri üst-üstə düşür. O da maraqlı bir məsələdir. Nətər olur? Bütün başqa məsələlərdə nüvə silahları ilə bağlı, yaxın şərqdə olan vəziyyətlə bağlı, Asiyada olan vəziyyətlə bağlı, Avropada olan vəziyyətlə bağlı bunların maraqları daban-dabana ziddir. Hansı başqa məsələdə bunların maraqları üst-üstə düşür? Heç bir məsələdə. Ancaq Dağlı Qarabağ məsələsində. Nə üçün? Hər kəs başa düşür. Çünki, bax, bu dondurulmuş vəziyyət bizdən başqa hər kəsi qan edirdi. Bu ölkələr arasında təbii ki. Və ilk növbədə Ermənistanı qan edirdi. Ermənistan bu torpaqlarda qanunsuz məskunlaşma aparır. Bir söz deyən var, yoxdur. Bu cinayətdir. Beynəlxalq cinayətdir. Ceneva konvensiyalarına ziddir. Bir söz deyən var onlara ki, sən niyə qanunsuz məskunlaşma aparırsan? Özlə bunu nümayiş etdirirsən? Ərəb ölkələrindən erməniləri gətirirsən, yerləşdirirsən? O cümlədən Şuşada? Bir söz deyən yoxdur. Bu nə deməkdir? O deməkdir ki, davam elə. Gətir. Nə qədər istəyirsən, gətir. Bu torpaqları erməniləşdir. Azərbaycan mədəni irsini sil. Buydu mesaj. Yoxsa bu üç ölkə məyər
imkanlara sahip değil ki agresöre öz yerini göstersin. İstemirdiler. Gani edirdi bu reallık. Ona göre Minsk grubunun faaliyetine başka kıymet verme olmaz. Ve ele bil ki bizi bu vaziyetle barışmaya sürükleyirdiler. Ki yeni reallıklar yaranıptır. Siz de reallıklarla hesaplaşmalısınız. Biz yeni bir reallık yaratmışız. Şimdi herkes yeni reallıkla hesaplaşmalıdır. Ama biz neyi görürüz? Biz öz torpağlarımızı işgalçılardan azat etmeye başlayanda görün neler baş verir. Ne kadar büyük tezik gösterirler Azerbaycan'a. Her taraftan ayağa düştüler. Peki ne oldu? 28 yıl böyle süründüre süründüre bu meseleni ele bil ki halledirdiniz. Gelip gitmek, orada görüş, burada danışıklar. Yığılmışız boğaza biz bu danışıklardan. Ne kadar bu düşmanla danışıklar aparmak olar? Öyle düşman harınlaşır, azgınlaşır, kudurur. Ve bize dedi ki yok. Ancak sülh yoluyla. Bunun harbi varyantı yoktur. Kim der ki yoktur? Bəs indi meselenin harbi varyantı değil mi? Biz ne edirik? Biz BMT Təhlükəsizlik Şurasının qətnamələrini tək başına yerinə yetiririk. Halbuki bu BMT Təhlükəsizlik Şurasının vəzifəsidir. Tək başına biz icra edirik. Biz yeni reallıq yaratmışıq. Hesablaşın. Ancaq nə görürük? Orada görüş, burada görüş. Ateşkəs belə oldu. Ateşkəsi kim pozdu? Bütün deməli bunların fəaliyyəti indi Ermənistanı xilas etməkdir. Agressoru, təcavüzkarı, Xocalı soyqırımını törədəni, Gəncəni Ermənistan ərazisindən balistik raketlərlə bombalananı, bombalananı. Budur bu fəaliyyət. Ateşkəs rejiminə gəldikdə, ayın 10-da birinci dəfə ateşkəs qüvvəyə mindi. Və mənim mövqeyim elə idi ki, bu humanitar xarakter daşımalıdır və həlak olanların meyillərinin, cəsədlərinin dəyişdirilməsi, girovların, əsirlərin dəyişdirilməsi üçün biz buna razılıq vermişik. Ancaq Ermənistan bir gün keçməmiş bu ateşkəsi köbutcasına pozdu. Öyle de namərd şəkildə gecə vaxtı Gəncəni bombaladı. Ondan sonra 17 oktyabrda yeni ateşkəs elə bir ki qüvvəyə mindi. Yenə də 2 dəqiqədən sonra Ermənistan bunu pozdu. İndi bugün səhər saat 8-dən yeni bir təklif verildi. Ancaq səhər 9-da artıq mən maraqlandım. Bir neçə dəqiqə keçmiş ateşkəs Ermənistan tərəfindən pozuldu. Tərtər rayonuna yenə də ateş açıldı. Ancaq mən yenə də hələ ki göstəriş vermişəm ki, Azərbaycan ordusu təmkinlə özünü aparsın, təhribata uymasın. Mənim mövqeyim xalqıma bəllidir. Bu məsələ öz həllini tapmalıdır. Ya hərf yolu ilə, ya sülh yolu ilə. Və mən təklif eləmişəm ki, əgər istəyirsinizsə sülh yolu ilə həll olunsun, yaxşı, biz dayandıraq. Ancaq dərhal bizə deyilməlidir ki, Ermənistan bizim torpaqlarımızdan çıxır, cədvəl verilməlidir. Neçə gündən sonra bu rayondan, neçə gündən sonra bu rayondan, neçə gündən sonra bu rayondan cədvəl verilməlidir. Ermənistan bu cədvəli verib, verməyib. Onda belə olan halda əgər ateşkəs davam edəcəksə və yenə də məsələ dondurulmuş vəziyyətdə qalacaqsa, bu bizi qane edə bilməz. Bir. İkincisi, bizdə dəqiq məlumat var ki, Ermənistan döyüş meydanında artıq diz çöküb bizim qabağımızda və sadəcə olaraq ateşkəsdən istifadə edib öz qüvvələrini yenə də səfərbər etmək istəyir, yenə də silahlanmaq istəyir və bizə qarşı yeni işğalçılıq siyasəti aparmaq istəyir. Belə məlumatlar var və əsuslar olsun ki, son bir ay ərzində Ermənistana kütləvi sürətdə
silahlar gönderilir. Müxtəlif növ silahlar. Bütün siyahlar bizdə var. Onların bəziləri bizim mətbuatda da dərc edilib. Bütün siyahı var. Nə var, hansı təyərə gəlib, hara gəlib, nəyi gətirib, necə boşaldıb, hara göndərilib. Yaxşı, ateşkesi istəyən niyə silah göndərir Ermənistana? Axı Ermənistan diz çöküb. Artıq onun başından elə vurmuşuz ki, ayıla bilmir. Ermənistan baş naziri cidir düzündə, sərxoş vəziyyətdə rəqs eləyən, özünü böyük sərkərdə kimi aparan indi yıxılıbdır onun bunun ayağının altına, kömək istəyir, imdad diləyir, özünü alçaldır, xalqını alçaldır. Yoxsa silah verməyin qutaraq da, verməyin. Bizə kim verir? Heç kim vermir. Verməyin, istəyirsinizsə qutarsın, silah verməyin. İki gündən sonra gələcək. Yalvara yalvara. Bir tərəfdən ateşkəs deyilir, digər tərəfdən onlara silah göndərilir. Bu nə məsələdir? Və biz buna səssiz mi qalacaq? Azərbaycan xalqı hər şey bilməlidir. Mən prezident kimi 17 il ərzində hər zaman Azərbaycan xalqına həqiqətləri demişəm. Hər zaman müntəzəm olaraq xalqa hesabat vermişəm. Bütün məsələlərlə bağlı bugün də məlumat verirəm. Bəlkə də tam məlumat deyil. Çünki müəyyən diplomatik qaydalar var. Amma nəyi demək mümkündürsə, onu deyirəm. Həm Azərbaycan xalqına, bütün dünyaya Ermənistanı xilas etmək istəyirsinizsə, deyin ki, çıxsın torpağımızdan. Dərhal rədd olsun. Şuşada cıdır düzündə sərxoş vəziyyətdə oynayan o təlhək bəyan etsin ki, çıxıram. Yoxsa gündə 5-6 dəfə dünya liderlərinə zəng etməklə məsələ düzəlməz. Bizim mövqeyimiz dəyişməz olaraq qalır və biz haqqı, ədaləti müdafiə edirik. Bir məsələni də mən bildirmək istəyirəm. Münaqişənin həlli üçün hüquqi baza kifayət qədər genişdir. Biz bu bazanı genişləndirmişdik. Və bugün təkcə BMT Təhlükəsizlik Şurasının qətnamələri yox, digər sənədlər mövcuddur. BMT Baş Assambleyası qətnamə qəbul edib, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, Avropa Parlamenti, digər təşkilatlar, Avropa İttifaqı ilə paraflanmış sənəddə ölkəmizin suverenliyi və sərhədlərimizin toxunulmazlığı haqqında və ərazi bütövlüyü haqqında xüsusi müddəa var. Yəni, bu hüquqi bazadır və bu baza bizə imkan verir ki, bugün biz döyüş meydanında düşmənə dərs verək, qovaq onları, rədd eləyək bizim torpaqlarımızdan. Amma baxın, bu yaxınlarda nələr baş verir? Həmsədir ölkələr, Minsk qrupunun həmsədir ölkələri BMT Təhlükəsizlik Şurasının iclasını çağırırlar. Bir dəfə artıq bunu eləmişdilər. Orada qəbul edilmiş sənəd görünür ki, onları qane etmədi. Bu dəfə də bir neçə gün bundan əvvəl yeni sənədin ortaya çıxmasını biz gördük, xəbər tutduq. Dərhal biz hərəkətə keçdik və bu sənədin qəbul edilməsinə imkan vermədik. Baxmayaraq ki, üç həmsədir ölkəsi digər BMT Təhlükəsizlik Şurasına üzv ölkələrə böyük təzyiqlər edirdi. Nə idi bunun səbəbi, məqsədi? Məqsəd də çox aydındır. 93-cü ildə qəbul edilmiş qətnamələr hardakı deyilib ki, erməni silahlı qüvvələri torpaqlarımızdan çıxarılmalıdır. Onlar elə bil ki, kölgədə qalsın. Onlar arxada qalsın. Onlar ya qüvvədən düşsün, ya da ki, öz əhmiyyətini itirsin. Bu idi məqsəd. Nə dərəcədə bu ədalətlidir? Yenə işğalçıya elə bil ki, dəstək göstərilmə cəhdini biz gördük. Amma nə oldu nəticədə? Keçmədi. Necə keçmədi? Kişi kimi qoşulmama hərəkatından üzv ölkələr buna imkan vermədi. Bizə dəstək göstərdilər. Sağ olsunlar. Baxmayaraq ki, onlara təzyiq göstərildi. Bəlkə də hədələr oldu. Amma durdular kişi kimi bizim arxamızda. Necə ki, biz onların arxasında dururuz. Bu onu göstərir ki, keçməyəcək.
Ve benim aziz kardeşim, Türkiye Cumhuriyeti'nin prezidenti defalarla deyip ki, dünya beşten büyüktür. Tam haklıdır. Bak bu ses verme onu gösterdi. Birleştiler. Yine de Ermenistan maraqlarına cevap veren senedi ortalığa attılar ama keşmedi. Çünkü adalet var. Ne kadar bu adaleti pozsalar da, ne kadar bu hakkı yere vursalar da, yine de adalet var. Ve adalet ve beynelxalq hüquq bizim tarafımızdadır. Ona göre biz yolumuzu devam edecek. Ateşkes istiyorlarsa desinler, işgalçi devlete reddolsun çıksın. Yok, ahıra kadar gidecek. Ahıra kadar, sona kadar gidecek. Düşmanı bundan sonra da kovacağız. Nece ki kovuruk. Nece ki kaçır bizim kabağımızda. Da kaçacak. Çünkü biz haklıyız. Ve biz güçlüyüz. Ben demiştim artık son bir neçe yıl ərzində ki dünya artık evvelki dünya değil. Güç amili ön plana çıkıyor. Ve bunu biz eləməmişik. Bakın indi görün. Böyük dövlətlər beynəlxalq hüquqa məhəl qoyurlar mı? Xeyr. BMT Təhlükəsizlik Şurasına məhəl qoyurlar mı? Xeyr. İstədiklərini eləyirlər. Hələ öz yerində, öz tərəfində biri ora girib, biri bura girib, biri nə bilim hansısa ərazini bölür. Beynəlxalq hüquqdan əsər əlamət yoxdur. Amma biz niyə bunu onda müdafiə etməliyik? Halbuki biz müdafiə edirik. Beynəlxalq hüququn kənarında heç bir addım atmırıq. Ermənistan torpağına girmirik. Öz beynəlxalq birlik tərəfindən tanınan, tanınmış torpaqlarımızı bərpa edirik. Əgər BMT Təhlükəsizlik Şurasının üzvləri, daimi üzvlər, Minsk qrupunun həmsədrləri bunu edə bilməyiblərsə, çəkilsinlər kənara, mane olmasınlar. Heç kimdən biz Ermənistandan fərqli olaraq köməklik istəmirik. Mane olmasınlar. Və Azərbaycan xalqının səbri ilə oynamasınlar. Sabah bu müharibə qutaracaq. Biz istədiyimizə nail olacağıq. Bəs nə tər olacaq bizim münasibətlərimiz? Azərbaycan xalqı bu haqsızlığı unudacaq mı? Unutmayacaq. Bunu bir fikirləşdirlər. Azərbaycan indi o dövlət deyil ki, onun maraqlarını kimsə kənara qoya bilər. Xeyr, gün gələcək, gələcəklər, xahişlərlə, təkliflərlə, əməkdaşlıq təklifləri ilə. Bəs hansı yüzlə bizə baxacaqlar? Bugün bütün imkanları səfərbər ediblər bizə qarşı. Mən bir ay buna dözürdüm, bir ay demirdim bunları. Yığılmışıq boğaza. Bir, ikincisi, vasitəçi neytral olmalıdır. Neytral deyilsə, geçsin öz namizədliyini geri götürsün. Vasitəçi neytral deyilsə, o vasitəçi ola bilməz. Bəndə vasitəçi gərək özü üçün, vasitəçi ölkələr yeni bir funksiya fikirləşsinlər, nə ilə məşğul olacaqlar? İndi 5 rayonun azad edilmə, hanı 5 rayon bizdə də onların artıq 4-dür. O məsələ artıq getdi, qutardı, getdi. Özümüz götürmüşük. Füzuli, Zəngilan, Cəbrayıl, Qubadlı. Bu rayonların böyük hissəsi bizdədir. Hadrut, keçmiş, indi Xocavənd rayonunun bir hissəsi. Ona görə fikirləşdinlər. Biz danışıqların əleyhinə deyilik. Və dünən Amerikada baş verən danışıqlar nəticəsində qərara gəlindi ki, bir neçə gündən sonra Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Cenevada görüşəcəklər. Mən etiraz eləmirəm, görüşsünlər. O qədər mənasız görüş olub ki, bu 28 il ərzində o qədər mənasız görüş olub ki, biri artıq, biri əskik fərq eləməz. Mən demək istəmirəm ki, mən bu görüşə mənasız görüş kimi baxıram. Yox, biz istəyirik ki, bunun mənası olsun. Amma bu mənası gərək münaqişənin həllini tezləşdirsin.
Ermənistan havadarları sizə deyirəm, xilas etmək istəyirsinizsə bu saxta dövləti, deyin ki çıxsın, bir sözünüzlə çıxa bilər, bir sözünüzlə. Yaxşı, onlara maliyyə, iqtisadi, hərbi, siyasi dəstək verilməsə Ermənistan ayaq üstə dura bilərmi? Yox. Mən verəcəm bəzi məlumatları Azərbaycan xalqına. Nə qədər biz onların texnikasını məhv eləmiş. Və hər kəs hesablaya bilər, internetə girə bilər, baxsın o texnikanın qiymətinə və sual versin. Hardandır bu pul? Hardan kasıb yoxsul ölkədə? Bütün problemlər içində çabalayan bir ölkədə hardandır bu pul? Və nə qədər məhv eləmişik, yenə də gətirirlər. Evi yoxdur, gətirsinlər. Özləri bilər. Bax belə, ona görə indiki mərhələdə bizim mövqeyimiz ondan ibarətdir ki, biz hazırıq ki, bu məsələ indi hərbi siyasi yollarla həll olunsun. Hazırıq. Amma həll olunsun. Atəşkəs deyiblər, eybi yoxdur, qoy olsun. Ermənistan bunu pozub, hər bir pozuntunu biz qeydə alırıq. Hər bir. Tapşırıq vermişəm, qeydə alınır. Dərhal, deməli, ATƏT nümayəndəsində göndərilir və digər atəşkəsdə maraqlı olan ölkələrə göndərilir ki, baxsınlar ki, nə qədər bunlar pozublar. Bütün bizdən məlumatlar var. Və hərbi siyasi həll yalnız Azərbaycanın ərazi bütövlüyünün bərpası məsələsini həll etməlidir. O ki, qaldı bizim dədə-baba torpaqlarımızda 200 il bundan əvvəl köçürülmüş ermənilərin gələcəyinə, mən demişəm ki, onlar da bizim vətəndaşlarımızdır. Onların da canı bu xuntadan qurtarılmalıdır. Əgər özləri bu canını qurtara bilmirlərsə, biz onlara köməkliyi göstərəcəyik. İndi yeni Ermənistan, yeni hökuməti Paşinyanın simasında bəs demirdi ki, Ermənistanı idarə edən adamlar cinayətkardır. Mən də onu deyirdim. Bəs nə tər oldu? 20 il Paşinyana qədər ölkəni idarə edənlər cinayətkardırsa, bu ölkə nədir? Cinayətkar ölkədir. Onlar həm Qarabağda xunta başçısı olublar, iki keçmiş prezident, ondan sonra Ermənistan rəhbərləri olublar, iki keçmiş prezident, ikisi haqqında da cinayət işi açılıb. Cinayətkardılar. Bax, Qarabağda yaşayan ermənilərinin qanını içirdilər. Biz haradadır bunlarda bu qədər? Mal, dövlət, varidat. Haradan? Erməni xalqının qanını soraraq əldə ediblər. Ona görə Dağlı Qarabağda yaşayan ermənilər bizim vətəndaşlarımızdır. Azərbaycan xalqı da tolerant xalqdır. O insanların günahı yoxdur. Kimin günahı var, o cavab verir. Və mən demişəm ki, Azərbaycan xalqının qanı yerdə qalmayacaq və qalmır. Və bu döyüşlərdə son bir ay ərzində Xocalı soyqırımını törədən cinayətkarlar artıq məhv edildi. Ədalət zəfər çaldı. Ona görə mövqeyimi bildirmək istəyirəm. Biz bu torpaqlara qayıdacağıq mütləq. Hərbi siyasi yollarla, hərbi mərhələ başa çata bilər bugün. Siyasi yollarla bunu həll edək. Azərbaycanlılar qayıdır Şuşaya, Azərbaycanlılar qayıdır Xankəndiyə, bütün başqa əvvəllər yaşadığımız yerlərə qayıdır. Erməni əhalisi üçün şərait yaradılır. Yavaş-yavaş indi bir yerdə yaşamağa öyrənməliyik, həm onlar, həm də biz. Mən belə görürəm məsələni. Və mənim bu yanaşmam həm əxlaqa, həm beynəlxalq hüquq normalarına əsaslanır. Ermənistan isə istəyir ki, bizi oradan qovsun, ondan sonra etnik təmizləmə aparsın, ondan sonra bizim abidələrimizi erməniləşdirsin, ondan sonra xaricdən erməniləri gətirsin ora. Bəs Cəbrayıla yol çəkirdin, Paşinyan.
Ne oldu? Hani bu yol? Ben Şuşa'da parlament binası tikirdi. Ne oldu bu? Cehenneme gitti. Bak böyle. Ben bir de demek istiyorum ki bizi hiçbir güve yolumuzdan döndürebilmez. Ve dövüş meydanında elde edilmiş uğurlar danışılar masasında da yeni reallık yaradıbdır. İndi isə əziz xalqıma bəzi məlumatlar vermək istəyirəm. ...27 sentyabrdan başlayarak bugüne kadar Ermənistanın məhv edilmiş ve hərbi gənimət kimi götürülmüş texnikasının bir hissəsinin siyahısı. Deməli, tank, 252 tank məhv edilib, 53 tank gənimət kimi götürülüb. Toplam 305 tankdan Ermənistan məhrum edilib. Ama hala tankları var. Görün ne kadar tank olup onlarda. Piyadaların dövüş maşını 50'si məhv edilib 29'u gənimət kimi götürülüb. 79 dənə. Müxtəlif çaplı toplar 251'i məhv edilib 24'ü gənimət kimi götürülüb. Minatan 61'i məhv edilib 45'i gənimət kimi götürülüb. Toplam 106 toplar, toplam 275 tank əleyhinə vasitə 53'ü məhv edilib. Qrad 82 qrad qurğusu məhv edilib. Uraqan 2, Yars 2, Tos 1 məhv edilib. Zenit raket kompleksləri Tor 4 dənə. Asa 40'a yaxın, Kub 4, Krug 1, S-125 2 qurğu məhv edilib. S-300 ən bahalı qurğularından biri 6'sı məhv edilib. 6 atıcı qurğusu məhv edilib. 1 aşkar etmə stansiyası, 1 lokator. Qiyməti bəllidir. Hər kəs hesablaya bilər. Əməliyyat taktiki raket kompleksləri Elbrus 2-si məhv edilib. Toçka U 1-i məhv edilib. Yük avtomobilləri 231 yük avtomobili məhv edilib. Onlardan 20-si sursatı ilə. 173 yük avtomobili hərbi qənimət kimi götürülüb. Toplam 404 yük avtomobilindən biz düşməni məhrum etmiş. İndi bir daha sual verirəm. Hər dəfə bu sualı verirəm. Verəcəm. Cavab gələnə qədər verəcəm. Hardandı bu pul? Hardan? Müşahidəçilər, vasitəçilər, politoloqlar, erməni pərəslər, desinlər də hardandı gəlir. Bizim pulumuz var. Hər şey şəffaf. Nə qədər pulumuz var, Azərbaycan xalqı bilir, dünya bilir, hər kəs bilir. Öz pulumuzla alırıq, heç kimdə də asılı. Xarici dövlət borcu təxminən 8 milyard dollardır. Valyuta rezervləri isə 1,5 milyard dollar. Öyə də bu sərbəst vəsait deyil, bu bank rezervləridir. Onlardan istifadə edə bilməz. İstifadə eləsə onların o dırnaq arası valyutası da kəlləmaqlaq gedəcəkdir. Kim verib sənə bu qədər silah? Niyə soruşan yoxdur? Niyə bu bir ay ərzində demək olar ki, hər gün mən müsahibə verirəm? Mənə sual verilir ki, Türkiyənin F-16'ları nə gəzir sizdə? Mən cavab verməkdən yorulmuşam. Gedin açın da peykiniz var da, görmürsünüz nə qayrır? Gedin baxın da F-16 neyinir? Havadadır, yerdədir. Hər kəs bilir ki, yerdədir. Öyə də təlimlər üçün gəlir. Və müxaribə başlayanda qalıbdır. Türkiyə qardaşlarımız onları saxlayıblar bizə mənəvi dəstək vermək üçün. Bir də ki, əgər bizə qarşı kənardan aqressiyalarsa, o F-16'ları görəcəklər onlar.
Yaxşı, bir cəmi 5-6 orada tərəl aeroportda qalıbdır. Bunu hər dəfə sual verir. Yaxşı, bu haqda mən deyirəm də. Verin də sual. Verin Ermənistana. Verin bu silahları onlara verənlərə. Verin bu sualları. Nə üçün verirsən? Pulunu vermişsən mi? O silahları istehsal edən ölkələrin vətəndaşları bunu bilirmi? Nə qədər bunların malı batıb bir ay ərzində? Nə qədər onların silahlarını biz məhv eləmişik? Bir dənə də jurnalist bu sualı vermir mənə. Maraqlı deyilmi? Maraqlıdır. Evi yoxdur. Biz buna artıq öyrəşmişik ki, bütün bu illər ərzində Azərbaycan haqqında iftira baş alıb gedirdi. Xarici mətbuat indi Azərbaycan xalqı görür ki, mən bütün bu suallara cavab verirəm. Necə lazımdır? Onların səviyyəsinə də düşmürəm heç vaxt. Necə lazımdır cavab verirəm də susurlar da. Çünki cavab verə bilmirəm. Deyirəm, gel güzgüyə bax. Sən burada gəlmirsən bizi ittiham eləməyə. Sual vermir, elə bir ki prokurordur. İttiham eləyir bizi. Ya sən kimsən ki? İndi jurnalistlərə mənim hörmətim böyükdür. Ona görə ondan istifadə edirlər. Mən onlarla belə mülayim tərzdə danışıram. Amma bilirlər ki, istənilən formada danışa bilərəm onlarla. Bax, budur reallıq. Bizə qarşıdır bu reallıq. Amma biz reallığı dəyişdirdik. Bax, bu yeni siyahlar, yeni siyahlar bir də göstərir ki, biz reallığı dəyişdirdik. İndi Azərbaycan xalqının səbirsizliklə gözlədiyi siyahları böyük məmnuniyyət və qürur hissi ilə deməli, xalqımın diqqətinə çatdıracağım. Zəngilan rayonunda azad edilmiş kəndlər. Yeni kənd. Cəbrayıl rayonunun azad edilmiş kəndləri. Qovşudlu, Sofulu, Dağ Maşanlı, Kürdlər, Hovuslu, Çələbilər. Qubadlı Yusif Bəyli Molla Bürhan və Qubadlı şəhəri. Dünən mən artıq bu barədə Azərbaycan xalqına bu sevincli xəbəri verdim. Bir daha bu şad xəbəri bütün Azərbaycan xalqına çatdırmaq istəyirəm. Zəngilan, Cəbrayıl, Qubadlı rayonlarının sakinlərinə, bu kəndlərdə yaşamış sakinlərə xoş xəbər çatdırmaq mənim üçün böyük şərəfdir. Düzdür, o kəndlərdən bir şey qalmıyor. Eybi yoxdur, bərpa edəcək. Azərbaycan xalqının da, dövlətinin də buna gücü çatacaq. Tək ki, torpağımız azad olsun. Tək ki, bayrağımız bütün işğal edilmiş torpaqlardan qaldırılsın. Bizim əskərlərimizin, zabitlərimizin canı, qanı bahasına biz bu torpaqları azad edirik. Həm döyüş meydanında, həm siyasi müstəvidə özümüzü təsdiqləmişik, dünyaya təsdiqləmişik. Azərbaycan xalqını qürurlu xalq kimi, cəsarətli xalq kimi, yenilməz xalq kimi təsdiqləmişik. Heç bir təzyiq bizə təsir edə bilməz. Heç bir hədə qorxu yolumuzdan döndərə bilməz. Çünki xalq yolundayıq. Bax, yumruq kimi, yumruq kimi birik. Və bu birlik əbədidir və əbədi olacaq.
Aziz həmvətənlər, mən sizə söz vermişdim ki, hələ müharibənin ilk günlərindəki düşməni biz torpaqlarımızdan qovacağıq, sona qədər qovacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.